Dumanlı Tebriz, Azerbaycan musikisinin yeni qarmon əsəri yayınlandı. İfaçı Ehsan Əsədullahi. Bu əsərin CD-sini 0090-531-684-49-81 telefon nömrəsi və ya ehsan.əsədullahi96@gmail.com e-mail adresindən sifariş verib əldə edə bilərsiniz. Dumanlı Tebriz. Dumanlı Tebriz, Azərbaycan musikisinin yeni qarmon əsəri yayınlandı. İfaçı Ehsan Əsədullahi. Bu əsərin CD-sini 0090-531-684-49-81 telefon nömrəsi və ya ehsan.əsədullahi96@gmail.com e-mail adresindən sifariş verib əldə edə bilərsiniz. Dumanlı Tebriz. Dumanlı Tebriz.